2025-ci il geridə qaldı. Son bir neçə ildə olduğu kimi bu ildə dünyanın müxtəlif nöqtələrində qanlı toqquşmalar, raket zərbələri, dron hücumları və hərbi əməliyyatlarla yadda qaldı. İrili xırdalı münaqişələrdə minlərlə insan həlak oldu, on minlərlə insan didərgin düşdü. İyunun 13-də İsrailin Amkelavi adı altında İran ərazisinə start verdiyi kütləvi hava hücumu 2025-ci ilin ən səs-küylü münaqişələrindən birinə çevrildi. F-35I Adir və digər qırıcılarla həyata keçirilən zərbələrdə İranın nüvə obyektləri, hərbi bunkerləri və komandir heyəti hədəf alındı. İsrailin zərbələri nəticəsində İran inqilab keşikçilərinin 20-dən çox yüksək rütbəli komandiri öldürüldü. Tehran bu hücuma cavab əməliyyatı ilə qarşılıq verdi. İran 100-dən çox ballistik raket və kamikaze dron İsrailin hərbi bazalarını və enerji infrastrukturlarını hədəfə aldı. İsrailin dəmir günbəz sistemi hücumların bir hissəsini zərərsizləşdirsə də, Tel-Əviv və Hayfada bir neçə yaşayış binası dağıldı. Bu qarşıdurma regional təsirləri ilə yaxın şərqdə sabitliyi daha da pozdu və Husi hərəkatının fəaliyyətini artırdı. Bu da Səudiyyə və Körfəz dövlətləri üçün təhlükə yaratdı. 2025 boyunca tərəflər birbaşa müharibədən yayınmağa çalışsa da, kiber hücumlar, kəşfiyyat əməliyyatları və hədəfli diversiyalar davam etdi. İranın nüvə proqramı və İsrailin hərbi logistika şəbəkələri bu qarşıdurmanın əsas hədəfləri oldu. İsrail il ərzində dəfələrlə Suriyada İranla əlaqəli obyektlərə və silah karvanlarına hava zərbələri endirdi. Rəsmi açıqlamalarda bu hücumlar İranın bölgədə möhkəmlənməsinin qarşısının alınması kimi izah edildi. İranın əsas regional müttəfiqi olan Hizbullah bu il İsrailin şimal sərhədlərində təzyiqi artırdı. Qarşılıqlı raket və artilleriya atəşləri geniş miqyaslı müharibəyə çevrilməsə də daimi eskalasiya riski yaratdı. 2025-ci il İsrail-İran münasibətlərində yalnız bir toqquşma ili deyil, birbaşa zərbələr, regional proksi qüvvələr və kölgə müharibəsinin açıq fazaya keçdiyi il kimi yadda qaldı. Ukraynada müharibə 4-cü ilinə daxil oldu. Bu, dünyanın ən ölümcül qarşıdurması olaraq qalır. Qlobal monitoring təşkilatlarının hesablamalarına görə bu il ərzində hər iki tərəfdən və mülki şəxslər daxil olmaqla təxminən 78 mindən çox ölüm qeydə alınıb. Bu da bəhs etdiyimiz münaqişəni 2025-ci ilin ən qanlı savaşı halına gətirib. Bu ilin ilk aylarından etibarən Rusiya Donetsk vilayətində yeni hücum dalğalarına başladı. Ukrayna ordusu Birləşmiş Ştatlar və Avropa İttifaqının verdiyi uzaq mənzilli raketlər və hava hücumundan müdafiə sistemləri ilə cavab verdi. İl ərzində müharibə cəbhəsində ən diqqət çəkən əməliyyatlardan biri Ukraynanın yüzlərlə dronla Rusiyanın aerodromlarına etdiyi hücum oldu. Hörümçək toru adlanan əməliyyat nəticəsində Rusiyanın 40-dan çox hərbi təyyarəsi sıradan çıxarıldı. Zədələnən təyyarələr arasında strateji əhəmiyyətə malik A-50 radiolokasiya təyyarələri, həmçinin Tu-95 və Tu-22 M3 bombardmançıları da var idi. Martda başlanan Novopavlivka hücumu ilə Rusiya qoşunları ilk dəfə Zaporojye cəbhəsindən Dnipropetrovsk vilayətinə daxil olmağa çalışdı. İyunda Konstantinovka kəndi Rusiyanın nəzarətinə keçdi ki, bu Sumu vilayətindəki sərhəd zonası boyunca irəliləyiş demək idi. İlin son günlərində Pokrovsk şəhəri yaxınlığında Rusiya ordusu böyük mexanizasiya olunmuş hücumlar həyata keçirdi. Müharibə boyunca bu şəhər strateji əhəmiyyətli məkan olaraq qalır və ağır döyüşlər davam edir. Müharibə xüsusilə cəbhənin şərq və cənub cinahlarında kəskin şəkildə davam edir. Hücum və müdafiə əməliyyatları intensivləşir, sülh danışıqları isə nəticəsiz bitən çoxsaylı diplomatik təşəbbüslərə baxmayaraq dalana dirənib. 2025-ci ildə Qəzzada da vəziyyət gərgin olaraq qaldı. Atəşkəsin pozulmasından sonra İsrail hərbi hava qüvvələri Qəzzanı yenidən bombalamağa başladı. Oktyabr 2025-də müvəqqəti atəşkəs qüvvəyə mindi. Bəzi əsirlər geri verildi və humanitar yardımın artması üçün addımlar atıldı. Lakin bu razılaşma çox möhkəm olmadı və hava hücumları, toqquşmalar davam etdi. Bu ilin fevralında Pakistanın Bəlucistan vilayətində Talibanın dəstəklədiyi silahlı qruplar Pakistan əskərlərinə hücum etdi. Pakistan hərbi rəhbərliyi cavab olaraq Əfqanistanın sərhəd bölgəsində yerləşən militant düşərgələrini bombaladı. 2025-ci ilin müxtəlif dövrlərində Pakistanla Əfqanistan sərhədində yalnız bir dəfə deyil, bir neçə dəfə silahlı qarşıdurmalar baş verdi. Oktyabrda sərhəd boyunca atışmalar yenidən alovlandı və hər iki tərəf bir-birini hücumlarda günahlandırdı. Pakistan ordusu Talibana qarşı sərhəd postlarında və yaxınlardakı mövqelərdə cavab atəşi açdı. Bu dəfəki eskalasiya yalnız kütləvi hava zərbələri ilə məhdudlaşmadı. Quru qarşıdurmaları, postların mübadiləsi və sərhəd boyu artan gərginlikdə oldu.
Mayda Kəşmir bölgəsində Pakistan və Hindistan qoşunları arasında artan atışmalar diqqət çəkdi. 2025-ci ilin aprelin ortalarında Pahalgomda 26 turistin qətlə yetirildiyi terror aktından sonra Hindistan hadisəyə görə Pakistanı ittiham etdi. Mayın 7-sində Hindistan Sindor əməliyyatı adı altında 9 strateji hədəfə qarşı raket və pilotsuz uçuş aparatları ilə hücum həyata keçirdi. Pakistan cavab tədbiri olaraq 11 mayadək Hindistana qarşı həmlələrə davam etdi. Pakistan Hindistanın Rafale və MiG-29 təyyarələrini məhv etdi. 10 may 2025-ci il tarixində Birləşmiş Ştatların vasitəçiliyi ilə sazişə əsaslanan atəşkəs əldə edildi və hər iki tərəf danışıqlar masasına qayıtdı. Bu il Cənub-Şərqi Asiyada ən ciddi hərbi toqquşmalardan birinə ev sahibliyi etdi. Tayland-Kamboca münaqişəsi sərhəd gərginliyindən daha geniş miqyaslı silahlı qarşıdurmaya çevrildi. Bu qarşıdurma uzun müddətli davam edən sərhəd mübahisəsinin təsiri altında qaldı. Xüsusilə Priyah Vihar və Tamuyen Tom kimi tarixi məkanlar ətrafında. İyul ayında sərhəddə təmas xəttində baş verən toqquşmalar artilleriya və raket atəşi ilə genişləndi və bu ən qanlı döyüşlərdən birinə çevrildi. 24 iyulda sərhəd ərazisində ciddi qarşıdurmalar başlandı və 12-dən çox insan həlak oldu. Çox sayda yaralı və evlərini tərk edən vətəndaşlar oldu. 28 iyulda qısa müddətdə atəşkəs razılaşması əldə edildi. Bu razılaşma müvəqqəti olsa da döyüşlər bir qədər sakitləşdi. Amma atəşkəs uzun sürmədi. Dekabrın əvvəllərindən etibarən qarşıdurma yenidən şiddətləndi. Hər iki tərəf sərhəd boyu top, raket və hava zərbələrindən istifadə etdi. Nəticədə böyük hərbi və mülki itkilər oldu. Tayland ordusu hava zərbələri və artilleriya atəşi ilə Kamboca mövqelərini hədəf aldı və azı 52 nəfər öldü. Sərhədlər bağlandı, ticarət keçidləri dayandırıldı. ASEAN da daxil olmaqla region oyunçuları üçün bu qarşıdurma diplomatik sınağa çevrildi. Digər regional toqquşmalar da bu il diqqət mərkəzində idi. Yəməndə danışıqlar pozularaq müharibənin yenidən alovlanmaq təhlükəsi yarandı. Cənub Keçid Şurası mühüm neft bölgələrini ələ keçirərək 2014-dən bəri davam edən münaqişəni yeni geosiyasi çərçivəyə çəkdi. IŞİD və qruplarının fəaliyyətləri 2025-də yenə də təhlükə təşkil edir. Əfqanistan, Suriya və Afrikanın müxtəlif bölgələrində hücumlar oldu. Bu da terror qruplarının zəifləməsinə baxmayaraq qlobal təsirlərinin hələ də qaldığını göstərdi. Sudandakı vətəndaş müharibəsi bu ildə davam etdi və beynəlxalq humanitar təşkilatların reytinginə görə qlobal miqyasda ən ağır humanitar böhranlardan biri hesab olunur. Nəticədə 10 milyonlarla adam didərgin düşdü, aclıq və xəstəlik riski artdı. Beynəlxalq yardım çatışmazlığı həyati təhlükə yaratmağa davam etdi. Efiopiyada Fano milis qüvvələri ilə federal hökumət arasında Amhara bölgəsində baş verən döyüşlərdə 300-dən çox insan öldürüldü. Liviyada 444-cü briqada ilə digər milislər arasında toqquşmalarda 8 nəfər həlak oldu, 70-dən çox insan yaralandı. Kongoda M23 və digər silahlı qrupların hərbi əməliyyatlarında yüzlərlə mülki şəxs öldürüldü, qaçqın axını artdı. Somalidə Əl-Şabab terror qruplaşması ilə hökumət qüvvələri arasında baş verən döyüşlərdə 500-dən çox insan öldü.